uşaqlar, bugünkü dərsimiz əmr cümlələridir. Yəni imperativ sentence. Nədir əmr cümlələri? Kiməsə əmr edirəm, deyirəm ki, onu elə və yaxud da ki, onu eləmə, otur, dur, qalx, qapını ört, aç, bağla. Bu cür tip cümlələr əmr cümlələrdir. Əmri kimə edirik uşaqlar? Qarşımızdakı ikinci şəxsin təkinə biz əmrimizi edirik. Yəni sən və yaxud da ki, siz deyirik. Demirəm ki, onlar, desəm ki, onlar qapını örtürlər, onlar örtürlər deyirəm də. Bu adi bir nəqli cümlə olar. Amma biri var, deyirəm ki, sən qapını ört. Bu zaman bu əmr cümləsi hesab edilir. Əmr cümləsinin uşaqları inkar formasını düzəltmək üçün biz don't-dan bir də never-dən istifadə edirik. Don't-dan bir də baxın, never-dən istifadə edirik. Don't nəyinsə bir inkarlığını düzəldir. Mənə deməkdir. Never isə heç vaxt deməkdir. Heç vaxt. Məsəl üçün, qapını bağla. Close the door. Qapını bağlama. Feildən əvvəl bir dənə nə qoyuram? Don't close the door. Don't əlavə edirəm. Və əmr cümlələri, bayaqdan məsəl üçün nəqli cümlələri deyirdik ki, uşaqlar nəqli cümlələri deyirdik ki, mübtəda ilə başlayır da. Əmr cümlələri amma feillə başlayır. Fikir verin, burada görürsünüz. Əmr cümlələri feillə başlayır. Close, don't close, go, don't go, never tell, heç vaxt demək burada da ki, be kind, mehriban ol. Görürsünüz? Bu məsəl üçün, close the door, qapını bağla. Don't close the door, qapını bağlama. Go to that house with your sister. Bacın ilə o evə get. Don't go there today. Ora getmə. Always be kind to your friends. Həmişə dostlarına qarşı mehriban ol. Never tell a lie. Heç vaxt yalan demə. Bu cür istifadə edirik. Deməli, əmr cümlələrində nədir uşaqlar? Xitabdır, müraciət bildirən sözlərdir və bu zaman biz əmr cümlələrində daha nəzakətli bir forma olmaq üçün uşaqlar biz please-dən istifadə edirik. Biz please deyirik. Xitab da bilirsiniz nədir? Kiməsə müraciət edirik. Yəni ikinci şəxsin təkinə. Please də yəqin ki bilirsiniz, zəhmət olmasa xahiş edirəm mənasında istifadə edirik. Bu söz cümlənin ya əvvəlində, ya ortasında və yaxud da ki, sonunda da istifadə edilə bilər. Və xitabdan sonra bir dənə vergül qoyulur. Cümlənin əvvəlində gələrsə, görürsünüz, vergül qoyuldu. Və gördünüz, və baxın, please gələrsə cümlənin ortasında, please-in hər iki tərəfində vergül istifadə edirik. Bu o qədər də sizə düşməyəcək, yəni qrammatik sual deyil. Sadəcə olaraq baxa bilərsiniz. Və please cümlənin sonunda gələndə isə please-dən əvvəl vergül qoyuruq. Eyni zamanda da burada please gəlməz, xitab gələr. Kiminsə adı gələr. Pirverdi gələr, Aytac gələr, Nərgiz gələr. Kiminsə adı gəlsə, ondan əvvəl bir dənə vergül istifadə edirik. Və burada görürsünüz, Əli yazıbdır. Əlinin üstündən qırmızı xətt çəkib. Niyə? Çünki biz axı dedik ki, üçüncü şəxsin təkinə ona müraciət edəndə feili qəbul edir. Deyirdim ki, Əli gəlir. Əli comes. Amma deyirəm ki, Əli gəl. Əli sən gəl. Onda deməliydim ki, Əli come. Orada s olmamalıydı. Burada doesn't close belə bir şey olmayacaq. Əlini görüb burada doesn't verməyin. Əgər cümlənin əvvəlində inkarlıq gəlirsə, bu ikinci şəxsin təkinə müraciət edilir. Yaxşı? Mazə. Can I have some tea? Bu cür istifadə edə bilmərik. Yanlışdır. Go down, don't olmaz. Don't go istifadə edərik. Yaxşı? Don't go istifadə edərik. Bu bizim əmr cümləmiz. Çox asandır uşaqlar. İndi gedirik. Exclamatory sentence. Ən sevdiyimdir uşaqlar. Bir növ elə bil bunu. Dərs testlərini eləyəndə bir növ elə biləcəyik ki, biz oyun oynayırıq. Nədir bunlar? Exclamatory sentence, nida cümlələri. Nida cümlələri yüksək hiss və həyəcanımızı bildirir. What, nə, necə, how, necə sözləri ilə düzəlir. Bir dənə fikir verin. What olanda, uşaqlar, what olanda mütləq en article istifadə etməliyik. Əgər sayıla bilən tək isim varsa. Ha olanda da, hanı ha, burada yazılmayıb. Aha. Ha olanda da uşaqlar biz istifadə edirik z artiklından. What-la en article istifadə edirik. Ha ilə isə z article istifadə edirik.
Aha, indi gəlirəm aşağılar. Bu nədir? Sonunda nida olduğu üçün burada köməkçi feil mübtədadan əvvələ keçmir. Baxın, what'u görüb, deməyin ki, bu sual cümləsidir. What gəlibdir, burada is it olmalıdır. Xeyr, is it olmalı deyil. Sonunda nidadırsa, nəqli cümlə formasında gəlməlidir. What'dan sonra sayıla bilən tək isim gələrsə, dedik ki, en article istifadə edirik. Cəm isim gələrsə, en article istifadə etmirik. Sayılmayan isim gələrsə də yenə en article istifadə etməyəcəyik. Baxıram, job sayıla bilən tək isimdir. Bəli, təkdə də gəlibdir. What an exciting job it is. Bu cür istifadə edirik. What a crowded street it is. Gördünüz? Burada street'e görə e artiklı verdim. Mən burada what'u görüb, uşaqlar, xüsusi sual cümləsi ilə səhv salmayın. Xüsusi sual cümləsi də what-la, ha ilə başlayırdı da. Orada sonunda sual işarəsi olduğuna görə is it olurdu. Köməkçi feil mübtədadan əvvələ keçirdi. Amma nida cümləsində nəqli cümlə formasında olur. Mübtədadan əvvələ istifadə eləyə bilmirik. İndi ay uşaqlar, what ilə başlayan nida cümlələrində mütləq və mütləq nə etməliyik? İsmi verməliyik. Mütləq isim verilməlidir. Baxın, mənim burada ismim the meal'dir. Emil, yemək. Görürsünüz? Emil. Bu mənim ismimdir. Onun qarşısında bir dənə sifət veribdir. Hə, ismin qarşısında sifət istifadə olunar. Görürsünüz? It is. Sonra what green trees. Burada artıq trees cəmdə olduğuna görə gördünüz, en artiklı istifadə etmədim. What interesting news. News uncountable olduğuna görə what'dan sonra en artiklı istifadə etmədim. İşte what'dan sonra z artiklı gələrsə sonunda nida olan bir cümlədir. Baxın, nida var. O yanlış cümlədir. Üstündən xət çəkin, rahatlıqla geçsin. Çünki nida cümlələrində what-la en, ha ilə-sa z istifadə edirik. Gördünüz? What an interesting news she has. Onun necə də deyir, maraqlı bir xəbəri var. İndi mübtəda və xəbər verilməyə də bilər. Aha, necə verilmir uşaqlar? Mübtəda xəbər bu sondakı var. It is, she has, you have. Və bunlar deyir verilməyə bilər. What a friendly person. Necə də mehriban insandır. Nə mehriban adamdır. What beautiful girls. Nə gözəl qızlardır. Görürsünüz? They are verməyibdir. Burada mübtəda xəbər deyəndə burada nə olmalıydı? What a friendly person he is olardı. Və yaxud da ki, she is. Və budur mübtəda xəbər. Deyir, bu mübtəda xəbər verilməyə bilər. What beautiful girls they are. Necə də gözəl qızlardır onlar. They are. Bu cür istifadə edirəm. İndi görün burada var, yox. İndi nəyə fikir verirsiniz? Burada yoxdur, özüm yazacağım əlimdən, siz də ona fikir verin. Eyni qaydada, nida cümləsi ha ilə başlaya bilər. O da necə deməkdir? O da necə deməkdir? Sadəcə olaraq ha-dan sonra gəlir sifət və ya zərf. Ha beautiful, görürsünüz, beautiful nədir? Sifətdir. Ha beautiful və isim qoymalıyamsa the girl, necə də gözəl qızdır. Baxın, bayaqki cümlə. Məsəl üçün, what a friendly person. Baxın, bu cümləni lap beautiful eləmirəm. Yazıram friendly. How friendly. Baba, eyni cümlənin fərqini başa düşəsiniz deyə. How friendly the girl. Və yaxud da ki, the person. Tamamilə cümləni eyniləşdirdim. Birini what-la verdim. Baxın bu cümləni. Görürsünüz? Burada verilibdir. What a friendly person. How friendly the person. Eyni cümləni verdim. Birini what-la verdik. Orada vermişdi nümunədə. Mən də çevirdim, ha ilə verdim. Nədir? What-da oldu en artiklı. Ha-da oldu, birinci gəldi sifət zərf. Şəxs gəldi, şəxsi z artiklı ilə veririk. Yaxşı, mütləq və mütləq z artiklı ilə veririk. Baxın, gətirib verə bilməzsiniz. How friendly person verə bilməzsiniz. Və yaxud da ki, how the friendly person verə bilməzsiniz. Ha-dan sonra artikl gəlməyəcək. Ha-dan sonra ya gələcək sifət, ya gələcək zərf. Ondan sonra z artiklı və ondan sonra isimim.